Həmən günü mən buradaydım, bax bu otaqdaydım. Ayın 19-u yoxsa 20-si? 19-u mən Sumqayıtdan gəldim, mən Sumqayıt demirəm. Sumqayıtdan gələndə yolda gördüm ki, hər dəfə gələndə gördüm ki, o hərbi texnikadır. Yəni üzü burada şəkili də var. Üzü şəhərdə Şamaxınki tərəf hərbi texnika düzülüb. Mən o texnika həmişə görürdüm. Dedim, texnikada da bu gün qoyublar, sabah apararlar. Sonra 19-u gələndə gördüm ki, texnikanın yanında canlı qüvvə maşınları dayanıb. Dedim, bu elə belə deyil. Bu canlı qüvvəni burada 24 saat saxlaya bilərlər. Hərbisi olmuşdur, hamımız bilirik. Dedim, bu gecə girəcəklər. Gəldim, buradan bir yeni dostuma, tanışıma dedim ki, bəs bu gecə girəcəklər. Ola bilməz, ola bilməz. Dedim, mən sizə deyirəm. O canlı qüvvəni elə belə gətirmirlər. Onların yeməyi var, içməyi var, qalmağı var. Mümkün deyil, o şəhərə girəcək. 19-u axşam saat 8-də, bilirsiniz də, o ASTV-də bloku partladandan sonra bizə sonra bildik blokdur. Amma mən üstündən yarım saat keçmişdi, gördüm ki, Yasamal tərəfdən, o tərəfdən yuxarıdan. Gördüm ki, əvvəl elə yüngül maşınlar keçdi, sürə-sürə qışqıra, çıxın çölə, qışqırırdılar. Arxasınca da hərbi texnika gedirdi, ata. Hərbi texnika belə parakəndə hara gəldi atır. Hələ bir ikisi bu binanın özünə deyildi. Ki, fikirləşdim ki, mən o divarın o bu tərəfində də yandım ki, birdən güllə dedilər. Adam zat tanım. Axşam saat 9 radələrindən səhərə qədər atışma səsi gəldi. Səhərə qədər. Hatta ardıcıl yox, parakəndə də. Məsəl üçün, buradan 3-4 dəfə eşitdim ki, yuxarıdan ata gəlirlər. Səhər hava biraz işıqlı olanda bildim ki, artıq çəkmək mümkün olacaq. Çıxdım, getdim. Amma yaxşı ki, getmişəm. Çünki günortaya qədər nə çəkmişəmsə o idi. Meyitlərdir, dağılmış maşınlardır. Günortadan sonra onları yığışdırmışdılar. Biz araşdırma apardıq. Yəni ortalığa bir sual qoyduq. 20-si səhər, ilk gün, səhər tezdən kim çəkilişlər aparıb? Günortaya qədər. Kim çəkilib? Biz araşdırdıq, məlum oldu ki, 3 adam aparıb. Onlardan biri Alek Litvin idi, biri Yaşar Xəlil oldu. İkisi də indiki Azərtacın müxbirləri olublar. Onlar göstərişlə gediblər. Tapşırılmışdı. Onlara o vaxt Quruviç vardı, o tapşırmışdı. Mən isə sərbə özüm gedim. Mən ümumiyyətlə o vaxta kimi çox çəkilişlər apardım. Meydan hərəkatını çəkmişəm. Mən inanmıram ki, meydan hərəkatında, o mitinqlərdən kimlərsə şəkillər var. Ola bilməzdi. Çünki orada çəkiliş aparmaq mümkün deyildi. Hər gecə bura gedib şəkilləri çəkirdim. Onları gedib burada düzəldirdim. 10-10, 20-20. Səhər tezdən də onları biz yayımlayırdıq xaricilərə. Nə bilim, aeroporta aparırdıq, yayımlayırdıq. Kim ki, bilirsiniz necə bir vəziyyət yaranmışdı? Elə bir vəziyyət yaranmışdı ki, bizə elə gəlirdi ki, bizi burada qırırlar, dünyanın bundan xəbəri yoxdur. Və bizə məqsəd ondan ibarət ki, nəyin bahasına olsun bu fotoları ölkədən çıxartmaq, ölkədən kənara çıxartmaq ki, dünya mediası, yəni kimin imkan dairəsində bilsinlər ki, burada nə baş verir, burada qırğın gedir. Çünki qapalı bir vəziyyət yaradıblar, qapalı vəziyyət. Aydın məsələdir ki, nə qədər qışqır, nə qədər bağır səni eşitməyəcəklər. Qırmaq üçün lazımlı imkan. Biz bilirsiniz necədir? İlk qırğını görəndə bizə elə gəldi ki, bu hələ filmin jurnalıdır. Bundan sonra qırğınlar başlayacaqlar. Bunlar qıracaqlar. O vaxt maşın yox idi, hərəkət eləmək olmurdu. Ayaqla haracan gedə bilirdimsə, mən bütün bu yasamalı fırlanmışam. Getmişəm 20 yanvara qədər piyada getmişəm. Sonra bax o bayaq dediyimiz kimi o Taksim Motorlu parkı tərəfə girmişəm. İndiki Nəqliyyat Nazirliyi tərəfə girmişəm. Salyansk Kazan burada yaxındadır. Salyansk Kazan ətrafında çox çəkilişlər oldu. Onun özbə-özündə 5 mərtəbəli binalar vardı. Hamısı güllələnmişdi. Maşınlar çıxanda birinci gülləni baranı ora elədilər. Yəni o qədər. Məndə şəkillər var ki, evlərə getmək, sonra növbəti günlər evlərə başladım gəzməyə. İmkan dairəsinə gedim evlərə ki, gedim soruşurdum ki, burada hansı ev güllələnib, hansı evdən bəlkə meyit var, yaralanan var. Çünki çoxları buraxmırdı. Əlində kamera olan və media nümayəndəsinin gedib gəzmək, soruşmaq, sən absolut alnı böyük hərflərlə yazıyan ki, sən media nümayəndəsisən, sənə inanmayacaqlar. Çünki o vaxt 70 illik ideologiya ilə tərbiyə olunmuş insanlar bir şeyi fikirləşirdilər. Soruşurlarsa, demək siyahı tuturlar, KGB işləyir. Mən çəkilişlərə gedəndə mən hələ kameranı çıxardı belə o saat başlayırdım, çəkirdim belə. İlk dəfə olaraq vəziyyəti ekstremal vəziyyət olduğu üçün mən bilmirdim axı hara gedirəm çəkməyə. Fikirləşdim ki, gedim əvvəlcə bir vəziyyəti öyrənim, görüm vəziyyət necədir, burada necə çəkiliş aparmaq olar. Buradan Salyanskaya qədər piyada getdim və gördüm ki, insanlar axşı küçələrə, yəni fikirləşdim ki, bu yaxşıdır.
Yəni mən elə bu insanlar da mənə kömək edəcək. Hər yerdə meyitlər, dağıdılmış maşınlar, güllələnmiş maşınlar, yəni insan hiss olunur ki, yaralananlar çoxdur, həddindən çoxdur yaralananlar, amma bunları evlərə aparırlar. Kimin imkanı var? Həkimə müraciət eləmir, qaçırılır evə. Məsəl üçün Yasamalda mən bir çox evlərə getdim, gördüm, evlərdə bir-iki dənə yaralını çəkə bildim, qalanlarını qoymadılar çəkməyə. İndi fikirləşdim, mən nə etməliyəm? Tutaq ki, mən gedirəm. O vaxtlar lentlər katuşka ilə də, balaca kaduşkalar idi, 36 kadr tuturdu. Bir də ki, bu rənglilər də tuturdu 24 və də 18. Fikirləşdim, mən nə edeyim? İndi senari qururam. Əvvəlcə senari qururam, nə baş verə bilər? Bunlar üçün insan öldürmək heç nə demiş. Mən elə bir anla rastlaşdım ki, 5 saniyəlik bir moment yaranmışdı ki, Yaşar Xəlili öldürəcəklər. Azad Hacımovdur. Mən fikirləşdim ki, nə etmək? Onun üçün də aşağı düşəndə getməmişdən qabaq özümdən 4-5 nəfər adam götürdüm. Buradan aşağıdan cavan uşaqlara. Və mən nə edirdim? Mən gedirdim, çəkdiysən, fikirləşirdim. Burada çəkdiysən, demək, o uşaqlar da mənim təxminən 100 metr, 250 metr məndən aralı gedir, gözləri məndə idi. Mən məsəl üçün əlimi saldırdım aşağı, belə eləyirdim, aşağı. Bu onun işarəsi idi ki, məndə artıq lent var, çəkilmiş lent var. Onlardan biri mənə yaxınlaşırdı, mən o lentləri verirdim ona. O götürürdü lentləri, gətirirdi bura Azərbaycan nəşriyyatına. Aşağıda polis vardı, intiqam. İntiqamla danışmışdım ki, sən lentləri yığ, mən axşam gələcəm. Gəlməzsəm, gəlib eləməsəm. Tapşırmışdım onu ki, kimə verəcəksən bütün lentləri. Sonra mən başa düşdüm ki, mən günortaya qədər nə çəkmişəmsə odur. Günortadan sonra təsəvvür edin ki, bütün o maşınları yığışdırdılar. Qanlı yerləri hamısını sulayıb təmizlədilər. Güllələnmiş meyitləri yığışdırdılar, hamısını yığışdırdılar. Bir şansım əldən buraxdım, o da Nəqliyyat Nazirliyi yanında idi. Orada meyitlərin yanına silah qoyub çəkiliş yapardılar. Güya silahla çıxdı. Güya bunlar silahla çıxdı. Yanlarına avtomat qoydular. Mənə deyəndə uşaqlar deyim, mən hansı anı əldən buraxdım. Səhərə yaxın çıxanda mən əvvəlcə yolumu Olimp tərəfdən saldım. Nədən başladım? Orada o Olimpin yanında, o düz yolun ortasında hərbi Brian transportör dayanmışdı. Üstündə əsgərlər olmamış. Əsgər də demək olmazdı onlara. Əsgəri biz görmüşük. Bunu təsəvvür edin ki, bunun papağını corla başına girdi. Saçlı belə zaten vəhşiyə oxşayan adamlar idi. Əllərində avtomat çıxıblar tankın üstündə, oradan baxırlar ki, biz necə seyr edirik maşınlar. İndi mən çəkmək istəyirəm, çəkə də bilmirəm. Adam da çoxdur, geriyə çəkilmək lazımdır. Biraz yer açılmalıdır ki, mən çəkilişimi aparım. Və başlayıram orada söhbət salıram. Deyirəm ki, hamı danışır da bunların bu əməllərindən, bu Sovet İttifaqının belə bu heç kəs gözləmirdi axı bu hadisənin belə olacaq. Mən dedim ki, bütün bunlar hamısı çəkilməlidir, bunlar hamısı çəkmək lazımdır. Gələcək nəsillərimizə göstərmək lazımdır. Belə şeylər, belə hadisələr başımıza çox gəlib, amma əlimizdə lazımız qədər sənədlər, fotosənədlər, zatlar yoxdur. Biliyorum ki, yavaş-yavaş fikirlər mənədir. Çəkən var, başqa vaxtda ələsində əlində bir dənə kamera var. Deyirəm, elə çəkənin biri mən. Belə deyəndə biri görsün, acıqla dilə bilir. Nəyə çəkmirsən? Nə, baxmağa gəlmirsən bizi kimi? Niyə çəkmirsən? Deyirəm, çəkməyə gəlmişəm, amma mən kameranı da göstərim, görürsün, çəkməyə gəlmişəm. Amma görürsün, onlar özləri, orada məsələn bir dənə oğlan vardı, balıca boy olan demək olar, yaşlı kişi idi. Deyirlər, tamam, bir dənə şərait yaradım burada, tezləri. Onlar görürsən, Əhməd, sən arıqsan, o canlı, kimdə o qonşunun dini, qonşu yatsın, orada bir dənə canlı sipər yaradır, canlı belə şərait yaradılar. Amma o qədər onlar o, necə deyim, o şəraiti mənim üçün yaratdılar ki, artıq onlar da şübhələndilər ki, bunlar nə qayırlar orada belə, təşkilatçılıq işləyirlər. Mən çəkilişimi aparandan sonra gördüm, uşaqlar dedilər ki, davay qaçmaq getmək lazımdır. O meyitləri görəndə canfəşanlıq edirdim ki, bunlar hamısı çəkilməlidir. Bunun qanı da, bu tək qol var, bu da hamısı çəkilməlidir. İndi burada mən onu nümayiş etdirmək olmur. Özünüz bilirsiniz ki, nə sosial şəbəkələrdə, nə belə nümayiş etdirmək olmur. Amma o fikir məni üstəliyirdi. Amma mən belə qan götürmürəm. Çox təəssüflənirdim ki, maşın yoxdur. Çünki istənilən maşına güllə atırdılar. Hərəkət eləmək olmurdu. İmkan dairəsində nə qədər çəkmişdimsə, vermişdim intiqama və axşam mən gəlirdim artıq bura. 6 gün mən burada qalmışam. Burada gecələmişəm. Mən gəlirdim burada intiqamdan netləri götürürdüm. Gəlirdim, bax mənim bu laboratoriyamda orada netləri yuyurdum, asırdım və artıq şəkilləri çap eləyirdim. Və mən hər şəkildə şəkil çox olduğu üçün seçirdim ki, o ifşa edici şəkillər götürürdüm və onların hamısını demək, bilirsiniz necə belə təxminən onun 15-ə ölçüsündə cibə yerləşdirmək üçün ki, plan ondan ibarət idi ki, mən onları çıxardım və əvvəlcədən də bəzi yoldaşlarla danışmışdım.
Məsələn, Malacoş Azərbaycanın redaktoru vardı, Nəcəf Nəcəfov, o da mənə kömək edirdi, çox kömək edirdi. Müəyyən adamlar var idi, məsəl üçün mən onlara şəkillər vermək üçün, amma bu şəkili bu boyda çıxardıb verə bilməzsən, axı bunu aparmalıdır, keçirtməlidir, kiməsə verməlidir. Stolun stulları keçirtləyirdim. Hər konvertdə məndə 20-30 foto olurdu. Ayın 26-sında intiqam aşağıda idi. Bir də görüm ki, qapının intiqam böyüdü. Açdım qapını, dedim, hə intiqam. Gəliblər 4 əsgər, yox 3 əsgərdir, bir dənə də zabitdir. Sifətlərindən zəhərmar yağır. Yəni hisslidirlər. Mənim də həm burada otağım var, bu otaq. Bir 9-cu mərtəbədə Ədəbiyyat və İncəsənət qəzetində. Mən adətən burada otururdum. İntiqam onları çaşdırıb göndərmişdi 9-a. Qaç! Dedim, hara qaçım? Lentlər buradadır. Dedim, intiqam, keç pəncərənin altına, arxaya pəncərənin altına, lentləri yığın burada, nə yığa bilirəmsə, hərəsi bir yerdə daxil. Tez bunların hərəsini tez bir torbaya yığdım, elə orada pəncərə var. Pəncərəni açdım, açanda gördüm ki, qapını bəlkə yoluna vururlar. Pəncərəni açdım, bir də gördüm ki, elə inanın, o qapıya təpik vurdular. O təpiklə eyni anda mən pəncərədən atdım. Heç baxa bilmədim ki, intiqam oradaydı, yoxsa. Sonra məlum oldu ki, orada da xoşbəxtlik idi. Pəncərəni bağladım ki, yəni bilməsinlər ki, neysə ora atdım. Bu divara söykədilər məni. Ayaqlarımı ayır, əllərimi yuxarı. Axtarma ora, bura. Sonra baxdılar, stolun üstündə şəkilləri. Вот этот экстремизм. Вот кто готовит народ, говорит, прочее, говорит. Aynı 27-si məni buraxdılar, gəldim, buraya gəldim, dedilər, səni kazarmanın yanında maşın vurublar. Əskərlər hələ də oradadılar. Tez buradan qaça gedim, gəldim, gördüm, nə gördüm, nə görsəm. Maşını vurublar, sürücü bir də ki, bir maşında kimsə olub, onu aparıblar xəstəxanaya. Maşın güllələnmiş, maşını vuran hərbi texnikada yanıb maşının yanında. Orada məndə kadrlar var. Mən elə rakuslardan çəkirdim ki, o maşının ön planda maşın, arxa planda cinayətkar. O cür kadrlar çəkirdim. Çəkdim, sardım. Mən onda elə bir ki, sərbəstləşmişdim. Hərbi əsgər də tanımırdım. Kimdənsə icazə almalı. Çəkdim, elə gedirdim yolda, gəldim. Təxminən bir 100 metr aralamışım, gördüm 2 nəfər tutdu mənim qolumu. İndi gedək. Mən də bəhsdən qışqırdım ki, hara gedək, hara gedək? Hara gedək, hara aparırsınız məni? Belə ora, o taksinin yanında, ora maşının yanında deyən adamlar, hamısı gördüm ki, qaçdılar, tez gəldilər. Gəldilər, məni buraxdılar. Mən onda biraz hiss elədim ki, neysə baş verə bilər. Bax, onda. Bir dənə yerdə, Nəqliyyat Nazirliyinin yanında, orada mən ölümlə üz-üzə gəlmişdim, amma orada məni elə özümüzkilər öldürəcəkdi. Ehtiyatsızlığımdan. O qədər artıq özümə güvənirdim ki, kameranı icazəsiz çıxartdım, orada bir medar şəkil də var. Çıxartdım, elə xəbərdarlıq eləmədən kameranı çıxartdım, başladım çəkməyə. Sonra araşdırırdım ki, mən elə əməlli başı 45-lik kimi işləyirdim ki. Oğlanın arasından bir dənə cavan oğlan, ağ köynəkdə cumdu üstümə. Ki, sən kim üçün çəkirsən? Nə çəkirsən, sən? Nədir bu? Kim üçün çəkirsən? Ki, o uşaqlar bunu tutub saxladılar, saxlayırlar ki, deyən görək də bir aydınlaşdır. Nəyə aydınlaşdır? Sabahlı hamımızı evdən gəlib aparacaqlar. Bilmirsiniz nə üçün çəkir? Mən orada izahat verənə, inanın mən artıq o dünyanı gördüm, gəldim. Çünki orada elə bir yer idi. İnsanlarda elə bir o heç kasası deyirlər, nədirlər, o qədər toplanmışdı ki. Onlar üçün bir şey deyildi, 2-3 nəfər səni çəksin, orada ağaclıq idi də, çoxlu ağaclıq. Çəksin, orada səni məhv eləsin, kameradan atsınlar. Çünki sübut eləmək ki, sən özümüzsən, artıq o andan keçmişdi. Bax, onda mən artıq ölümlə üz-üzə idim. Həqiqətən ölümlə üz-üzə idim ki, onlar məni öldürə bilərdilər. 20 yanvarla bağlı çəkdiyiniz şəkillər haralarda nümayiş olunub? Hansısa xarici ölkələrdəmi? Çox yerdə. Ən məşhur şəkliniz hansı olub? Ən məşhur şəkil, bir şəkil var, burada da var o şəkil. Mən heç güman eləmirdim ki, o mənim ən məşhur şəklim odur. Orada şəkil var, belə məsəl üçün, şəhidimizi arxadan vururlar. Mən onu məsciddə çəkmişəm, gülləyin yerini. Orada mən də xahiş elədim ki, biraz çəkin, mən ona elə belə baxırdım o şəkilə. Amma o şəkil, təsəvvür edin ki, dünyanın hər yerində yayımlandı, hətta Avropa Şurasına qədər gedib çıxmışdı ki, insanları arxadan vururlar. Yəni artıq onları qanlı olmuşdular.
Yəni bu insan qaçır da sən onun arxadan niyə vurursan? Mən o vaxtacan bilmirdim ki, o cinayətdir. Yəni qaçan insanı arxadan vurmaq cinayətdir. Evdə kadrlar var ki, parakəndə güllə atıblar, evdə onların izi qalıb. Ondan sonra müəyyən yaralılar artıq sərbəstləşmişdi. İlk 2 günü çətin idi, heç kəs sənə eşitmək istəmirdi. Amma sonralar asanlaşırdı onları çəkmək. Biz onlar hamısı tarixdir. Necə arxivləşdirmisiniz bəs onları? Harda arxivləşdirmisiniz? Özünüzdə şəxsidir yoxsa? Onlar məndə deyil, o lentlər məndədir. Hamısını mən özümdə saxlayıram. Və orada özümdə qeyd eləmişəm, nəyi nə vaxt çəkmişəmsə hamısını qeyd eləmişəm. Arxivləşdirmək deyəndə ki, sizdən sonrakı nəslə necə gedəcək onlar? Məsələ burasında ki, bilirsiniz, artıq lazım qədər yayımlanıb, fotolar yayımlanıb. Müəyyən fotolar var ki, onlar yayımlanmayıb. Məsələn, burada bir kadr var, cəsəd var, tankın altından çıxır da, o çox az yayımlanıb. Məsələn, o rənglidir, amma mən onu alqara qoymuşam, qan çoxdur. Təsəvvür ki, bir dənə ayağı qalıb şəhidin. Belə bir kadr. Əsas odur ki, o lentləri mən saxlayıram. Harada saxlayıram, mən onu deyə bilmirəm sizə. Yox, təbii. Hə, mən deyə bilmirəm sizə. O lentlərin ömrü nə qədərdir ümumiyyətlə? Ömrü onların ola bilər maksimum hardasa, maksimum deyilənlərə görə 100-100-ə yaxın. Bəlkə də eləsi var ki, əgər lenti necə yumursan da, yumaqdan asılıdır. Mən bilirəm ki, mənimkilərin ömrü az ola bilər, çünki mən orada çox tələsirdim. Kimyavi onun, lentlər tez yorulmalı idi. Tək işləyirdiniz rəsmən? Bəli, burada mən tək, bu otaqda mən tək işləyirdim. Həbsə qədər tək işləyirdim. Mənim şagirdlərim çoxdur, amma əvvəla mənim onlarla kontaktım kəsilmişdi. Onlar başladılar hardasa. 10-15 gündən sonra görünmüş, artıq yavaş-yavaş gəlir. Bu fotoların hər biri bir tarix, hər biri necə deyim sizə, ifşa edici fotolardır. Kitab kimi çıxarmaq fikriniz olmayıb? İmkanım olmayıb. 19-undan 20-sinə keçən gecədə belədir. Ümumiyyətlə 20 yanvar deyəndə gözünüzün qarşısına heç getməyən hansısa bir kadr var. Bəli, analar. Dəfn mərasimində ağlayan analar. Çox dəhşətli kadrlar. Fotolarında var, hamısını mən qoymamışam, amma inanın mən, siz deyirsiniz, siz o meyitləri necə çəkmişsiniz. Mən soyuqqanlıqla onları çəkdim, özüm də özümdən təəccübləndim ki, mən onları necə çəkdim. Çünki mən bilirəm ki, mən qan götürmürəm. Dəfn mərasimində təsəvvür edin ki, o ana qədər mən gözümdən 1 qram da yaş getmədi. Amma mən orada ağladım. Oradakı yadıma salırsan, öz ana o yadıma salırsan, dəhşətli bir şeydir. Çox dəhşətli bir şeydir, Allah göstərməz. Yəni, bax, o anda mən özümü saxlaya bilmədim. Çalışıram o anları yadıma salmayayım. Çox dəhşətli bir şeydir. Baba görürsünüz. Dəhşətdir. Bunun rəngli versiyasına bax, adam dəhşətə gəlir. Artıq öz anan, öz doğman yadıma düşür. Təsəvvür elə ki, bax, indi mən o kadrlara baxıram və fikirləşim ki, mənim nəvəm, balam bu gündə olsun, mən neyniyərəm? Mən vəhşiyə dönərəm. Bu çox dəhşətli bir şeydir. O kadrlar heç vaxt yaddan çıxmayacaq. Yəni, onu, o ana kimi biz, məndə elə fikir vardı ki, bu mübarizədir. Mübarizə zamanı bu ölümdürüm mübarizəsidir, azadlıq uğrunda. Biz burada ölüm də olacaq, tələf də olacaq. Amma mən o anı gözləmirdim ki, bax, burada ürəyi ağrıdan anlar olacaq. Böyle şeyler var.